fənlərində görürük. İxtisas fənlərindəki suallarda bizdən məntiqi təxəyyül tələb olunur. Məsələn, bu tip kimi suallarda. Eramızdan əvvəl 7-ci əsrin 1-ci yarısında Manna gücləndi. Deməli, yenə bizim açar sözümüz 7-ci əsrdən söhbət gedir. Yəni, əsr və dövr bizə məlumat verir. Bu dövrdə Mannanın güclənməsinin əsas səbəblərindən biri eramızdan əvvəl 7-ci əsrin əvvəllərində Türk məşəlli Kimmer, İskitsak tayfalarının ön Asiyaya gəlməsi ilə bağlı idi. Assuriya mənbələrində Aşşerinin İskit hökmdarı İşbaka ilə müttəfiq olduğu göstərilir. İşbaka ilə Aşşerin əməkdaşlığından söhbət gedir. Aşşeri Midiyada Assuriya əleyhinə qalxan üsyançılara da kömək göstərmişdir. Üsyanlara da kömək göstərmişdir. Mannanın xarici siyasətindəki bu addım nəyə səbəb oldu? Hadisələr Sakskit-Kimmer tayfalarının Azərbaycan ərazisinə ilk türk axınları və bu dövrdə hakimiyyətdə olan Manna hökmdarı Aşşerinin xarici siyasətində dəyişiklik eləyib, ənənəvi Assuriya ilə dostluğu pozub, deməli İskitlərlə əməkdaşlıq etməsinə və hətta Assuriya əleyhinə olan deməli Midiyada və İskitlərdə ittifaqlara da qoşulmasından söhbət gedir. Manna dövlətinin süqutu xeyir, çünki bu dövlət eramızdan əvvəl 590-cı ildə süqut eləyib də 6-cı əsrdə biz 7-ci əsrdəki hadisələrdən danışırıq. Mannada İskit ağalığının başlanması Manna tarixində heç bir zaman İskit ağalığı olmayıbdır. Bu Midiya tarixində olan İskit ağalıdır. Mannada belə bir hal müşahidə olunmur. Assur hökmdarı Aşurbanipalın Manna üzərinə yürüyüşünə, bəli, bu hadisələr nəticəsində Assuriya ənənəvi əməkdaşlığı pozduğuna görə Mannaya hücum eləyir və həmin vaxt Assur hökmdarı da Aşurbanipaldır. Assuriyanın süqutu isə, yəni Manna ilə əməkdaşlıqla əlaqədar deyil. Assuriyanın süqutu eramızdan əvvəl bilirik ki 605-ci ildə olmuşdur və bu isə Midiya və Babil əməkdaşlığı nəticəsində baş vermişdir. Doğru cavabımız C variantıdır. E variantında göstərilir ki, Azərbaycan cənubunda iç quldar dövlət yaranması, Azərbaycan cənubunda yaranmış iç quldar dövlət Manna hesab olunur. O da eramızdan əvvəl 9-cu əsrdə yaranmış olar, amma biz 7-ci əsrdə baş verən hadisələrdən danışırıq sözü gedən mənbədə. Daha sonra diqqət yetirəcəyimiz bir digər məsələ xəritə tipli suallardır. Ümumiyyətlə,